Janat prezident, silahlı qüvvələrimiz müzəffər ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu sentyabrın 27-sindən başlayan vətən müharibəsində Dəmir yumruq əməliyyatı ilə keçirərək işğal altındakı torpaqlarımızı qısa müddətdə düşməndən azad etdi. Ali başkomandanın dəmir iradəsi, əyilməz qətiyyəti, xalqımızın birliyi və şanlı ordumuzun şəxsi heyətinin şücaətinin nəticəsində 44 günlük müharibə Azərbaycanın tam qələbəsi ilə başa çatdı və bütün dünya 10 noyabrda Azərbaycan dövlətinin qazandığı tarixi qələbənin gücünün və qüdrətinin bir daha şahidi oldu. 44 günlük vətən müharibəsində adını qəhrəmanlar sırasına yazdıraraq şəhidlik zirvəsini ucalan igid oğullarımızdan biri də şəhid əsgər Rüstəmzadə Əmin Firqat oğluudur. Əmin Üstəmzadə 23 fevral 1991-ci ildə Mingəçevir şəhərindən doğulub. 2014-cü ildə də ailə həyatı qurub. Nuray və İncə adında iki qızı doğulublar. Nuray 5 yaşında, İncə isə hələ çox kiçikdir. Şəhidimiz ailəsinə çox bağlı olub. Əmin qaz dairəsində işləyirdi. Ən çox uşaqları ilə vaxt keçirməyi sevərdi. O hər kəsin sevgisini asan qazanardı. Əmin 2 göz nuru olan qızım Rayla azdolsa vaxt keçirə bildi. Ancaq kiçik qızı İncilə cəmi 6 ay vaxt keçirdi. 2020-ci ilin sentyabrın 21-i müharibəyə gedib, Ağdam və Suqovşan döyüşlərində iştirak edib və oktyobrun 18-i Suqovşan istiqamətində gedən döyüşlərdə şəhid olmuşdur. Şəhidlik adi ölüm deyil. Vətən, qorbağ, böyük amanlar uğrunda ıç məc. Özünə şüurlu şəkildə qurban vermək deməkdir. Bütün yüksəlliklərdən uca da dayanan bir zirvə var. Şəhidlik zirvəsi. Bu zirvəyə yüksəlmək hamiya nəsib olmur. Yalnız Onlar oca bilər bu zirvə. Onlar heç vaxt ölmürlər. Əksinə, ömürlük əbədi rəq kazanarlar. Azərbaycan xalqı öz şəhidlərini heç vaxt unutmadı. Unutmur, unutmayacaq. Azərbaycanın bütövlüyü, toxunulmazlığı və azadlığı uğrunda canını qoyan şəhidlərimizin ömür yolu bu gün bütün gənclərə örməkdir. Onları tanımaq, xatirələrini əbədi tutmaq isə hər bir azərbaycanlının vətəndaşlıq borcudur. Erməni işğalından azad olunan torpaqlarda üç rəngli bayrağımızın dalğalanması üçün canından keçən bütün şəhidlərimizin, o cümlədən Əmin Rüstəmzadənin əziz xatirəsini dərin ehtiramla yad edir, ruhu qarşısında baş əyirik. Məzarında rahat uyuyur. Ruhun şad olsun qəhrəman şəhid. Artıq Doğma Qarabağımız azaddır. Vətən torpaqlarımızda isə üçrəngli bayrağımız dalğalanır.